Salamlar əziz Oğuz TV izləyiciləri. Bir kez daha Oğuz TV ekranlarında sizli bizli proqramı ilə sizin qarşınızdayıq. Daha öncəki proqramda olduğu kimi bu həftədə mənə dostlarım Araz Atakan Hollandadan və Ərsalan Kamrani Finlandadan bu proqramda eşlik edəcəklər və mənlə birlikdə bu proqramda olacaqlar. İlk başta bunu xəbərim verim ki, sizə beyzbol proqramımızda proqramın son bölümünə doğru sizinlə görüş və sorularınızı sosial media vasitələri ilə alacaq. Soruları almaya hazır olduğumuz zaman ekranda siz bizimlə iletişim yollarını görəcəksiniz və beləliklə sizlə öz görüşlərinizi bildirərək bu proqrama qatıla biləcəksiniz. Mən sözü çox fazla uzatmadan dostlarıma istərdim ki, onlar da sizləri salamlasınlar. Daha sonra proqramımıza başlayaq. Buyurun, Araz, söz sizdə. Çox sağ olun, dəyərli dostlar. Mən də öz növbəmdə dəyərli Oğuz TV izləyicilərini, özəlliklə sizdə bizdə proqramın tamaşaçılarını salamlar və sevgilərimi sunuram. Dünyanın hər yerində olsanız, umarım ki, sağ, salamat yaşayasınız. Sağ ol, Araz. Ərsalan, sən də istərsən dostlar, izləyicilərimizi salamla. Çox sağ olun. Mən də ilk öncə əziz Oğuz TV izləyicilərini və əziz millətimizi dünyanın başa-baş hər yerində yaşayırlar, salamlayıram. Özəlliklə, Güney Azərbaycanda yaşayan soydaşlarımızı və bu iki İstitutda zəhmət çəkən dostlarımız ki, bir daha bu imkanı yaratdılar və əziz millətimizlə və izləyicilərimizlə yenidən yüz-yüzə görüşdük. Sevgilərimi, saygılarımı sunuram. Çox sağ olun. Çox sağ olun. Təşəkkürlər, Ərsalan. Sayın izləyicilər, biz proqramımıza başlanğıc olaraq Güney Azərbaycanda olan insan haqları, iddiaları və pozuntuları ilə ilgili bir rapor sizin xidmətinizə sunacaq. Ardından İran adlanan ölkə və Türkiyə dövlətinin ilişkilərinin gərilməsi və İran adlanan ölkədə İran-Fars rejiminin seçimlər yaxınlaşdıqca Güney Azərbaycan millətini aldatmaq yönündə uyguladığı siyasətləri sizinlə tartışacaq. Mən istərdim ki, Sayın Ərsalan bəy, Kamrani insan haqları iddiaları ilə bağlı raporun sizə sunsun. Buyurun, Ərsalan, söz sizsəndir. Çox sağ olun. Mən insan haqları konusu getdiyində mən çalışacağım ki, vətənimizdə özəlliklə bu son geçen bir həftə çox bir olaylı həftə geçdi millətimizə. O yüzden mən çalışmışam ki, ora qədər ki, bizə gələn xəbərləri və aldığımız bilgiləri əziz izləyicilərimizlə paylaşaq. Qonunu çox uzatmadan direkt milli faallarımızın tutuqlandıqları yerləri və son durumlarını sizinlə paylaşacağız. İlk öncə Tehrandan, yəni Kərəc şəhərindən başlayıq. Sayın Lətif bəy Həsəni 9 il zindan almış və halən Kərəc şəhərində məhbusdur. Hüseyn Əli Məhəmmədi Təbriz şəhərindədir. Onun ilk öncə 10 il zindan alır, sonra 5 il. Sonra bu 5 ildə sınır olur 2 il və bu 2 ili də hələ bizim aldığımız bilgilərə görə və özlərinin də dediklərinə görə hələ bu 2 il hökmə bu Hüseyn Əli bəy Məhəmmədiyə iblağ olunmayıb və Təbriz zindanında bəlirsiz şəkildə zindanını davam etməkdədir. Siyamət bəy Mirzayi. Demək olar ki, ilk olaraq yeni camlıq quruğundan sonra ilk olaraq ən uzun zindana alır. Tehran zindanında 10 il həbs alınmış. 2 ildə sürgün cəzası Təbriz şəhərinə. Bir sonraki milli faalımız Həbib Sasanyan Təbriz şəhərində dostaqdır və hala bir təklifi, yəni durumu bəlli deyil, bəlirsiz bir şəkildədir. Nəvi Əhmədiyə Azəri Müqəddəm 10 il zindan almış, cürümü sözdə Quzey Azərbaycan devlətinə casusluq etmiş deyək ki, zaten bu məsələlərin üstə çox getməmiz, vəxtimizin az olduğundan dolayı
Çox gedə bilmirəm. Sadəcə mən durumlarını açıqlayıram ki, bunlar nə ittihamlarla qarşılaşıblar. Malla Əzimi, Qədim və Əli Bağırı Tehran zindanındadırlar. Bu iki milli halımızda biz tam təsbit etməmişik bunların tutuqları nə əsasdadır. Ancaq keçmişdən sonra milli hərəkət içində olduqlarını görə mən bunlar tutuqların təbiyyatlarını çəkməliyim. Sayın Göktür Əsədullah Əsədi Təbriz şəhərində tutuqlanmış, cürmü bəlli deyil, iş yerinə getdiyi zaman Balmışə məhəlləsində tutuqlanmış və ailəsinin indiyə qədər o yəni araşdırmasına baxmayaraq hələ də yerini harda tutuqlanır təsbit olunmamışdır. Sərhəng Əli Rizayı Təbriz zindanında və durumu bəlli deyil və bəlirsiz bir şəkildə zindanda. Sonra isə mən bu keçən həftədə 4 dənə milli faalımızın fərqli olaraq, yəni zindanları biraz çox əcaib bir şəkildə bunlara zindan veriblər, sürgün veriblər. Bunların adları Sayın Əkbər bəy Azad 10 il zindan almış və 2 il də sürgün Dərrə şəhər şəhərinə. Orada İlam iyalətinin bir şəhəridir. Əlirza bəy Fərşi 15 il zindan almış, 2 ildə sürgün Əl-Əhvaz bölgəsinin Bağ Məlik denilən bir şəhər var ora. Behnam bəy Şeyxi 10 il zindan almış, 2 il sürgün Məhsib Süleyman Əl-Əhvaz bölgəsində olan bir şəhər. Həmid Mənafi Nadarlı 10 il zindan və 2 il sürgün Əzna şəhərinə. Əzna şəhərdə Nuristan iyalətinin bir bölgəsindədir. Mən bugün 4 milli faalımızdan sonradan bunların konusunda danışmaq istəyəcəm, amma həmən indi bu çağrılanları son zamanlarda Qaradağın Əhər şəhərində rejimin çox kökləndiyi yer oru olubdur. Toplu şəkildə milli faallarımızı yəni hər gün getdikdə məhkəməyə çağırırlar və qabaqda tutuqlandıqları üçün bəlli deyir ki, bunların durumları nədir olacaq, necə olacaq deyə bunları məhkəməyə çağırmışlar. Abbas bəy Lisani əlbəttə çağırılmışdır, bu Əhər şəhərinə deyir, Sayın Abbas bəy Xiyo şəhərinə çağırılmışdır. Amma Əhər şəhərinə gəldiyimizdə çağırılanlar Arəş Cəfəri, Süleyman Qazimi, Salih Mallabbasi, Murtaza Məhəmmədi, Murtaza Səfəri, Məcid Nəvizadə, İsrail Fətullazadə, Əlirza Çəngizi, Cəlal İroqəri, Qasım Dəşti, Vahid Bəstami, Əkbər Əbuzadə, İbrahim Nuri və son bunların içində hamısı İsvəndin 15-də Əhərin İnqilab Məhkəməsində olmalıdırlar və bunların çağırılışma nədənləri. Bunların çağırma nədənləri keçmişdə fitilə olaylarında, yəni olay deməyək də fitilə qiyamındakı rasist fars hökumətinin bir düzəltdiyi Türk millətinə tohim bir teatrodakı İran Milli Televizyonundan yayınlanırdı. Sözdə uşaqlara ona qarşı itirazda bulunmuşlar, tutuqlanmışlar və biz Oğuz TV-də bunların xəbərlərini o zamanında da yaymışdıq və bu dostlarımız tutuqlandığı zamanda çox ağır bir şəkildə rejimi məmurlar tərəfindən döyülmüşdür və bunlara da sırf yani biz bu başqa açıdan baxmaq istəmirik o zaman ki verdiyimiz raporlar içərdən aldığımız bilgilərə görə dostlarımızı Nəsvan bəni deyirlər yani kadınlar bölümünü bunları kadınlar bölümünde saxlamışlar və ilk 3 gündə sadəcə bir yer alma plan vermişlər yemək olaraq bunlar da təhqir olsun deyə bunlara da o cür baxmışdır. Ancaq məsələmizə gəldiyimizdə mən bilmirəm vəxtim nə qədər olacaq, qısaca olmuş olsun deyə bu 4 milli faalımız artı Siyamək bəyin haqqında mən bir məsələyə toxunacağım. Siyamək bəy və artı 4 milli faalımız Tehranda tutuqlananların. Əlbəttə hüquqi açıdan baxdığımızda biz bunların hökmlərində bəzisində yazılır ki, kəşf kitabı zallar, kimi farsı yazıb, yəni ki, dəyərsiz olan inqirafa çəkilən kitablar kəşf olunmuş bunlardan. Təşkilatlanmışlar, təşkilat qurublar rejim əleyhinə fəaliyyət göstəriblər. Ya birisi
Mən özüm bu bölümü oxuduğumdan dolayı deyil, yəni hər birisi bir normal bir insan da baxdı, yəni bir təzə hüquq oxuyan birisi də baxsa, ilk öncə təşkilatlanma gərək ki, hətta dövlət özü izin verməsə də belə bir yazılı bir kağız üzərində getməsi lazımdır ki, İranın öz qanunlarında görə bəzən ki, sonradan dəyişdirdilər qanunu mətbuatda ki, bu bəzi hizbilər, partiyalar İran öz içində də fəaliyyət göstərə bilir. Nədənsə bu Fars millətinə aid olan və hətta Güney Azərbaycan millətinə, Güney Azərbaycanlılara alternativ olaraq İran içində yaranan hizblər azad özücəsində fəaliyyət göstərirlər. Nümunəsiz bir adi millət, milli məzhəblər, bunlar dövlətin özündə tüm Fars mərkəziyyətçilər rahatcasına fəaliyyət də göstərir. Hətta Pan-İranist hizbinin də bir qolu da İran içərisində fəaliyyət göstərə bilir. Ancaq bu 4 milli fəal heç bir təşkilat, hətta kağız üzərində olsun belə qurulmadan sadəcə cürmləri Tehranın Əkbər Abad bölgəsində, ana dili günündə bir görən Təkiyanı sadəcə öz ana dillərinin günlərini kutlamaq istəmişlər, bir görən getirmişlər, bunlara bu hökmü vururlar və 10 il zindan və sürgünlərdə oradan. Sonra biz maddə 5-li incələyəndə baxırıq, görürük ki, yazır ki, kəşfi kitabı zalla, yəni zalla kitab dediyində genəldə İranda belə bir məsələ var ki, yəni məsihiyyətlə ilgili və ya çün İran sisteminin belə qurulub ki, Şiə dinindən, məzhəb hətta İslam da olsa, Şiədən dış başqa bir kitablar din əsasında olursa, ola kitab-ı zalla deyirlər ki, məmurlar bu bəhailərə zada belə bir söz yapışdıra bilirlər. Amma baxırıq ki, ermənilər ki, məsələn, müsliman belə deyirlər, rahatcasına olaraq, dabli standart, yəni rahatcasına olaraq okulları da var, dinlərinin qabağı da alınmır. Gəl olan kitabları, zalla kitab olmur. Halbuki ehtimalən biz bilmirik. Yəni, indi biz desək, özümüzdən demişim ola bilər, biz bilmirik. Bəlkə bunlardan Azərbaycan türkcəsində, ya Anadolu türkcəsində türkcə kitabları tapılmış evlərindən deyə onları kitabı zalla hesablayıb və bu hökmləri o əsasda verirlər. Amma burada nə cavab bir məsələ vardı. Bunların dostlarımızın hökmündə oxuydum, yazır ki, qarşınasın nəzəri ilə. İlk öncə mən bunu açıqlayayım ki, İranda hüquqdan danışmaq, gerçəkdən, mən o sistemdə mən özümlə hüquq oxumuşam orada. İranda hüquqdan danışmaq, özəlliklə bizim faallarımız haqqında dünyada olan bütün hüquq sisteminə ihanət və tohindir. Nədən? Məsələn, bütün dünyada var. Bir qazi hər bir məsələ, bir olay ki, gəlir masasının üstünə, bir dava ona ki, yetişsin, hər bir məsələdə eləyə bilməz ki, fikir versin ya onun fikri, hər bir mövzudə özü tək fikri bildirə bilməz. Məsələ tuturam, atıram, birdən bina məsələsi olur, yol məsələsi olur, onlar qeyri-mənqul deyək bu cür məsələlərdə, əşyayı qeyri-mənqul deyirlər. Gələr orada bilir kişinin, qarşınasın nəzərin alar, qarşınası da nəzər verir ki, məsələn, bu mühəndisə mənim nəzərimə, bu mülkün qiyməti bu qədərdir, bu yol belə olar və qazi qarşınasın nəzərin əsas alaraq o əsasda və öz bilgilər əsasda hökm verir. Burada nəzəri qarşınası dediyində ittilaat dairəsinin özünün adamındır ki, maddi 589 qanun cazat islamidə yazır ki, vizarəti ittilaatın adamları zabiti qəzayidir. Yəni, bunlar eləyə bilməzdərlər hökm verələr. Ya hətta bunların nəzəri qarşınası ola bilməz. Bunlar sadəcə olan dəlilləri toplarlar, qazının ixtiyarına qoyarlar. Ki, əlbəttə qazinin də burada, yəni bu beləncilik məsələdə heç müstəqilliyi yoxdur. Tamamilə vizarət ittilaatdan içdə olunmuş bir şeyi öncədən yazılır, verir. Bəlli qazilərin əlinə, onlar da hökmləri sadəcə oxuyub imzasını vururlar. Buradakı çox özləri hətta çox naşıcasına ki, etiraf ediblər ki, qarşınas, tipqi nəzəri qarşınas, yəni bu pərvənləri ki, əmniyyət ediblər, qarşınasdan bunların hədəfləri demək, vizarət ittiraatın öz adamlarıdır ki, gəlir, nəzər verir. Yəni, zabitlikdən keçir, özü bir türlü orada görsədir ki, elə mən özüm həm qaziyəm, həm hər şeyi mən özüm deyərəm. Vizarət ittilatın özünün verdiyi fikri hökmə çevrilib verirlər buna. Və cəlib də buradadır ki, bu keçən həftə
Dostlarımız ana dildə ilgili 10 il, 15 il zindanları alırlar. Devlət gəlir, məsələn, Meşkin şəhərində, Xiyar şəhərində ana dili proqram bərnaməsi keçirdik, özdə farsca. Bizim aldığımız bilgilərə görə, məsələn, ora şairlərimizdən də getmişlər ora. Bəzən ola bilir ki, məsələn, milli faallardan da getmişlər. Bəziləri ki, məsələn, mən çox barmaq sayı da deyə bilmirik. Ancaq bunlar istəyirlər, belə göstərirlər ki, biz bunların haqlarını veririk. Bu tərəfdən də sadəcə ana dili ilə iştirak edənlərə 10 il, 15 il zindan və əhərdə də toplu şəkildə çağırırlar məhkəməyə. Yəni, qurulmuş bir sistemi ki, istəyirlər öz ələmlərində bir dənə alternativ kimi göstərirlər. Deyirlər ki, bizə vətən adresini yanlış verir. Deyirlər ki, siz İranlısınız. Ondan sizin də haqlarınıza bir saygıdır, biz özümüz sizlərə bərnamə bütün mərasimlərinizi bir özümüz keçirdirik. Amma siz də gəlin, yəni bir dənə burada kiçik bir rizm məsələ var, bu ilin içində devlət ortaya qoydu, təcziyyət tələb və hoviyyət tələbi məsələsi. Ki, həman burada gətirir beyni, yəni somut olaraq ortaya qoyur ki, yəni bu, bunlar ki, 10 il cəza yemişlər, ya zindan almışlar İran dövlət tərəfindən və ya bunlar ki, ehzar olunur. Bunlar bizim açımızdan təcziyyə tələb, yəni bölücü sahəsində qərar tapırlar. Amma bunlar ki, dövlət tərəfindən ki, biz özümüz ana parçada bərnamə qoymuşuq ki, bəlli deyək, bunlar da Azəri Türklərdir. Yəni, İranda yaşayan Türklərdir. Bu tərəfdən isə, yəni sadəcə burada bitmir olay. Bu, yəni, sırf deyək ki, məsələ burada bitir devlətin işini, yox, o ayrı bir olaylara da keçir, kəhdabılar nümayəndələri qurur, çalışırlar, məsələn, özlərinin nümayəndəsi keçsin və yenidən bir qurum yarasınlar, adını qoysunlar, nə fraksiyon, nə ki, bu özü başqa bir məsələdir, buna sonradan biz toxunacaq. İndi İran məsələsi ilə Türkiyə, eyni bu olay burada dayansın, bir baxırıq, məsələn, Türkiyənin içində, bəli, Türkiyədə demokrasi var, ən azından demokrasi təmrini var. Bəli, onların məclislərində açıqcasına biz görürük ki, məsələn PKK-nın yandaşları bu məclisdə məsələn, hə, belə oldu, bu cür oldu. Bunlar da gətirirlər, sözdə belə olsun deyək ki, məsələn, İranlı da belə bir məsələ olar. Hal bu ki, görürük ki, İranın tüm əsas məsələləri, yəni defakto olaraq Türk düşmanlığıdır. Türk, ona görə də çalışır ki, hər nə olursa olsun, variyyəti budur ki, qurduğu planları şikəsib və milli faallarımıza bundan sonra xüsunətlə daha sərt bir şəkildə cavab verir ki, hətta istəsəz ki, anadınızı istəyəsiniz, biz sizə 10 il 15 il zindan sürgün edərik. Türkiyə məsələsinə gəldiyində isə ki, zaten bu devlətin tüm əsas bünyəsi de facto olaraq Türk düşmanlığıdır. Gəlir məsələ nədir? Kürt terrorçuların bir çoxunluğu bilirlər, İran devləti özü deyil. Və bunlar görürsəm, keçənlərdə bu keçən həftənin içində bir dənə sosial şəbəkələrdə və hətta İran öz mediasında bir çox yerlərində yer aldı ki, Cuya əlbəttə o film var idi ki, bir dənə türk əsgəri əlində batum olaraq birisini vurur Bazerqan sərhəddində sınırında. Bunlar götürdülər bunu o qədər şişirdilər ki, Cuya Türkiyə bütün turistləri vurur, turistləri ilə belə bərxurd edir. Halbuki bu məsələnin əslən əsası yox. O dəyən bir devlət ki, %11% gəliri turistdəndir. Niyə bir turistdən özdəki qonşu belə baxaq, hətta İran adlanan ölkə ilə ki, Türkiyə qərədən də qonşudurlar. Niyə gəlsin, yəni turistdən olur bərxurd edəsin. Yəni, kürtlərin elemanları, terrorçuların elemanlarının orada elə bərxurd etməsi İranda gəlir o cür bir yanı görsədir ki, güya məsələn, hə, belə işlər olmuş, Türkiyə belə bizlə düşmandır. Hər nəyin bahasına olursa olsun, çalışır ki, orada olan Türk rəngi içsin, sadəcə işləri yükləsin Türkiyənin və türkçülük üzərinə, əsələn, Türk adının üzərinə.
Yəni dostlarımız Araz bəy keçənlərdə biz bunu danışırdıq. Sanırım Araz bəy bununla daha çox ilgilənmişdi. Bu İranın bu son bu həmin bu söz etdiyim filmlə ilgili ki, çox şişirtmişlər, eləmişlər. Mən çox sevinərdim ki, həm vaxtımız da az, onu çox tutmayayım deyə dostlarımız bu konuda bilgilər versinlər. Çox sağ olun. Sağ ol Ersalan. Arazdan önce ben aslında bu konuya toplanmak isterdim. Bu İran rejimiyle Türkiye'nin ilişkilerinin gergin olmasının sebebidir ki biz görürük. Biz görürük ki böyle bir propaganda yürütülür Türkiye'ye karşı. Sen de belirttiğin kimi Türkiye'nin ekonomisinin büyük bir bölümü turizmden güç alır ve hiçbir zaman bir Türk devleti polisi memuru bir turiste karşı farklı bir tutum tutabilmez. Ancak dediğim kimi İran'la Türkiye'nin ilişkilerinin gergin olması tamamen belense propagandaların başlangıcı olur. Türkiye'nin İran'la ilişkinin gergin olmasının iki sebebi var. O da İran'ın yayılmacı politikaları ve İran'ın Fars milletleri ve Şii mezhepçiliğini güdməsidir. Biz bakırıq ki, necə ki bilirsiniz, Türkiye Suriye ile sınırdaşdır ve Suriye'de bugün savaş gelir, sivil savaş gelir ve Suriye'den 2 milyona aşkın Suriye vatandaşı bugün gelmiş Türkiye'ye sığınmış. Bunların sağlık sorunları vardı, Türkiye ekonomisine eğitim sorunları var, barınma sorunları var, yeme içme sorunları var ki bunların hamısıyla Türkiye devleti uğraşmak zorunda kalır ve bunlarla yanaşı da bir terör sorunu var idi ki DAEŞ veya IŞİD Türkiye topraklarına sızıp ve orada öz terör ameliyatını geçirdirdi. Ve bunun ardından tabii ki Türkiye İran'ın Əsəd rejimini desteklediğini görüb ve bu sorunlara bir dur demek zorundaydı. Ve bunun için de biz gördük ki Türkiye devleti, şimdi görüntüleri ekranda vardı. Ferhat Kalkanı adı altında bir askeri operasyon geçirdi Suriye'nin kuzeyine. Burada ilk olarak DAEŞ ve IŞİD kuvvetleri Türkiye'nin sınırından temizlendi, geri püskürtüldü ve DAEŞ kütleri artık daha önce Türkiye'nin tam sınırındaydı. Bugün Zerablus, Elbap kimin şehirler artık Türk ordusunun ve onunla birlikte orada savaşan özgür Suriye ordusunun kontrolündedir. İran bütün bu ara karıştırıcılığından faydalanıp ve özüne Irak'tan başlayan bir Şii koridor yaratmaya çalışırdı ki oradan da Lübnan'a ulaşsın. Bilirsiniz ki Lübnan'la Suriye sınırdaşdılar. Oraya ulaşsın ve oradaki İsrail karşıtı eylemleri de daha güçlü öz kontrolü altına alsın. Biz görürük ki bugün Irak'ta İran'ın Sipahi Quds ordusu Heşd-i Şəbi diye bir örgüt becertmiş ve orada bu terörist örgüte silah yardımı yapar, lojistik yardımı yapar, onların eğitimini geçirdir ve hatta onlarla birlikte operasyonlara girir. Bugün biz görürük ki Irak'ta, pardon, Irak'ta, Musul'da ve Telafer'de
IŞİD-dən boşalan yerlərə, Həşti Şəbi gedib və orada bizim Türkman soydaşlarımızın qanını tökür, onların yerlərini qəsb edir, onların topraqlarını alır ki, özü orada olsun və beləliklə İranın projesində davam etdirsin. Türkiyə bütün bu oyunları görüb və əlbəttə daha öncədən də görürdü. Ancaq indi Trump'ın da iş başına gəlməsi ilə birlikdə bu İranın bu siyasətlərinə, bu politikalarına qarşı etirazını biraz daha yüksək səslə dilləndirir. Bunların hamısını biz yayına qoyduqda görürük ki, İran nədən belənsə bir Türkiyəyə qarşıdır propagandalar yürütür öz mediasında. Və bunu ən demək olar ki, İranı daha da çox qıcıqlandıran Rəcəb Tayyip Erdoğanın Türkiyə Cumhurbaşqanının Bəhreynə olan səfəridir ki, Sayın Rəcəb Tayyip Erdoğan Bəhreyndə səfərdə olduğu zaman belə bir açıqlama verdi ki, biz artıq İranın Fars milliyətçiliyinə və Şii məzhəbçiliyi doğrultusunda yürüdüyü siyasətlərə dur deyəcəyik. Bilirsiniz ki, İranın körfəz ölkələri ilə, Ərəb körfəz ölkələri ilə ilişkiləri heç yaxşı, orada da İran öz yayılmacı politikalarını yürütür ki, oranı da qarışdırsın. Örnək olaraq Yəməndə Husiləri dəstəkləyir ki, onlar da Yəmən dövlətinə qarşı bugün silahlı savaşa giriblər. Əlbəttə silahlı savaşdan biraz daha keçib də olay. Demək olar ki, terora girib. Çünki İranın Husilərə verdiyi raketləri biz görürük ki, bu Husi güclər Ərəbistana göndərirlər. Yəməndən Əlbəttə başqa Barış, mən orada bir zaten əlavə edeyim. Burada Türkiyənin iştirakı da yoxdur. Yəni başqa Avropa ölkələrdə yeşil işıq yaratdılar. Çünki indi sənin də dediğin kimi çoxlu ülkeler özellikle başta Amerika olmak ve Türkiye olmak ki bizim için çok önemliydi. İran'ın o şiacılık adı altında, onun maskası altında apardığı şuvinistçilik biz deyək, hala milliyetçilik demeyelim. Çünkü Fars milliyetçiliği Farsları korumaq əsasında kurulmuş özü bir ayrı. Onun karşısında durmak ve bu oyunları görmek özü çok sevindiricidir. Çünkü iller boyudur İran içinde olan milletler, işgal altında olan milletler bu İran'ın iç üzün, esas üzün haykırırdılar dünyaya ama hiç kulağı asmırdı. Sayın Recep Tayyip Erdoğan'ın belə bir noktaya gelmesi özü çok sevindiricidir. Çünkü bilirsiniz, esas olarak Fars milliyetçiliği Türk ve Arap düşmənçiliği əsasında qurulub. Yəni başqa ərz elədiyim üçün, məsələn, Türk milliyətçiliği biz dediğimizde görürsünüz biz öz milliyətimizi, öz vətənimizi qorumaq əsasında çox çabalırıq. Ama bunlar bərəks, bunlar tam əksinə Fars milliyətçiliği dediğimizde Farsların egemenliği və diğer milletlerin torpaqlarını işgal etmek ve o biri milletler başta Türk ve Arap olmak onları məhv eləmək ve onlara düşmənçilik əsasında qurulub bu milliyetçilik. Ve Sayın Erdoğan'ın bu noktaya gelmesi gec de olsa yaxşı bir xəbərdir, gözəl bir xəbərdir. Çünkü illər boyunca düz de Türkiye'nin akademistleri deyirlər bizim İran'dan çoxdan da sorunumuz yoktu diye, onu da sizin de buyurduğunuz kimi çoxu turist məsələsi var idi, başqa məsələlər var idi, Dünya Azərbaycan məsələsi var idi ki, Türkiyə çox istəmirdi İrandan sürtüşə. Amma da İran o qədər PKK-ya dəstəyi verməsindən tutun ta Türkiyənin öz iç siyasətinə qarışmasına Rıza Zərraplar filanlar buraya kim gətdi, bunların boğazına çatdırdı dedi, bəsdir. Bu da Rəcəb Tayyip Erdoğanın çox önemli bir addım idi ki, umarım bu ardı gələk, yani fəqət deyişdə qalmayaq. Mən istədim bu nöqtəni əlavə edəyəm. Buyur, Barış. Doğrudur. Dediğim təkin, Türkiyə uzun zamandır ki, sən de dediğin kimi bu siyasetleri görürdü, ancak
Aşağıdan alaraq durum icabıyla da bölgədəki dəngələrin icabıyla da bunu aşağıdan alaraq daha çox biraz səssiz qalaraq davam etdirmək istəyirdi. Əlbəttə ki, arada İrana diplomatik olaraq xəbərlər gedirdi. Ancaq bunun artıq özəlliklə Amerikada Trump'ın iş başına gəlməsiylə artıq Türkiyə səsini daha çox yüksəltməyə başladı İrana qarşı. Tabii ki, bunların hamısı dediyim çəkin İranın yayılmacı politikalarından qaynaqlanır. İran hətta bu körfəz ölkələri, Ərəb ölkələri ilə yetinmir. Biz gördük ki, geçən ay Ermənistanın Savunma Bakanı və ya Müdafiə Naziri İrana səfərə getdi və bu səfərdə indi o görüşmələrdə nə yaşandı, nə bitdi, tabii ki, biz onu xəbərdar deyilik, amma o görüşmənin ardından yaşanan olaylar bizə orada nə danışıldığını açıqca ortaya qoyur. O da budur ki, biz görürük ki, geçən həftə və ondan öncəki həftədə Ermənistan görürük ki, işğal olunmuş Qarabağda və onun cəbhə xəttində, özəlliklə Ağdam bölgəsində Azərbaycanla qarşı saldırılara başlamış. Bu saldırılar atəşkəs rejiminin olmasına baxmayaraq davam edir. Biz keçən həftə, sadəcə keçən həftə sanırım yanılmıramsa 6 Azərbaycan əsgərinin şəhid olduğu xəbərini aldıq ki, bunlara da buradan onların ailəsinə və Azərbaycan millətinə başsağlığı deyirik. Görürük ki, Ermənistanı da İran saldırganlaşdırır. Bu siyasətlərin hamısı bir-biri ilə bağlantılıdır. Örneğin Ermənistanda bir şeylerin olması Azərbaycanla cəbhə xəttində olan bölgədə Azərbaycana saldırıları, planları Türkiyənin də içilir. Niyə ki, necə ki seyircilərimiz də bilir, Türkiyə ilə Azərbaycan iki qardaş dövlətdir. Əskəri peymanları vardı bir-birləri ilə. Yəni Azərbaycanda bir şey olursa təbii ki onun da adına Türkiyə qaçacaq və başqa türk ölkələri təbii, amma Türkiyənin durumu biraz daha fərqlidir. İrqani rejim bunların hamısını birlikdə planlayır, İran rejimi və Türkiyənin bölgədə yüksəlməsini istəmir. Necə ki biz gördük ki Türkiyə DAEŞ və ya IŞİD terror örgütünü artıq sınırlarından dışarı atdı və geri püskürtdü. Artıq İraqda da demək olar ki DAEŞ-in varlığı neredeyse bitir. Sadəcə Suriyədə kiçik bir bölgədə DAEŞ qalır və Türkiyədə DAEŞ-dən rahat olduğu zaman, bu terror bəlasından qurtulduğu zaman tabii ki bölgədə daha güclənəcək və biz görürük ki İran bunu istəmir və Azərbaycanın da başını qataraq bir türlü Türkiyəni də o bölgədə o bölgəyə diqqətini yönəltmək istəyir. İranın bu iki üzlü politikaları haqqında sanırım ki, Araz, sən daha biraz artıq Doğrudur, bilgi verirsən. Barış. Bu İranlıların tək indi yox, yəni bu Şah hakimiyyətindən belə bölgə özəlliklə qonşuları deyək ki, əksər türkdülər, ərəbdülər, onlara bu ikiyüzlü siyasətlərini görmüşdük. Ancaq Mollah hakimiyyəti, özəlliklə Xomeyninin ölümündən sonra rejim öz mahiyyətini daha açıq baxdı, daha açıq göstərdi. Yəni siz bir tərəfdən görürsünüz, şiəçilik adı altında
bir propaganda yürüdür, amma əslində onun dalında iki dənə əsas faktor var. Bir, Fars egemenliğine, İran dövlətçiliğine, İran dövlətçiliği dediğimizdə başqa millətlərin ərazi işgal altında olması deməkdir. Onu savunması. İki, Mallaların əlindən hakimiyyət sıxlaması. Yəni bu 38 ilə Malla hakimiyyətinin o hədəflərin, mahiyyətlərin, əməllərin, sözlərin bir yerə qoysa bu mahiyyət çıxır. Fars hakimiyyətinə, Malla hakimiyyətinə. Və bunu da yürütmək üçün özü də görürsünüz. Məsələn, özü deyim, şiəçilik məsələn tərəfdarıyam. Amma orada barışında dediyi kimi Əraqda, Suriyədə şiə türkmənlərin ölümünə, şiə türkmənlərin ağları olmanın səbəbi olan İrandır. Ya Ermənistanda. İllərdir deyir elə bir tərəfdən dönür deyir, bura Qarabağ İslam torpağıdır, Malladır da. Sözü bu tərəfdən deyir, o tərəfdən də əstəğfirullahını çəkir. Üzüstürəm, o tərəfdən də dönür Ermənistana milyardlar, dolar yardım edir. Yəni, düynə kimi dəyək. Ermənistan ayaqdadır. Yap açıq, yap cəsarətlə deyə bilirik ki, İranın nəfəsləri sayəsində bu ayaqdadır. Bu double standartlar elə İran öz içində də, yəni İranın içində əsil olan millətlərə və onların siyasi və milli hərəkatlarına da qarşı oynanır. Məsələli Güney Azərbaycanla bağlı o qədər bu double standartlar rejim özündən göstərilib. Ya məsələ görürsüz ermənilər çıxarlar yalan erməni soyqırımını Tehranda apaçıq məsələ göstəriş göstərirlər, aksiya keçirirlər Fars rejiminin himayəsində, amma Azərbaycanlının 35 milyon cəmiyyət ilə, nüfuzla orada bunun icazəsi yoxdur. Yəni, ermənilərin bütün yazma icazələri var, bizdə əmin olsun siyasətlər yoxdur. Bəli, amma bu Güney Azərbaycanda Biraz rejim daha ehtiyatlı məsələyə yaxlaşır. Özəlikdə son 10 ilin içində diqqət eləsək, Azərbaycan Milli Hərəkatı gücləndirsə, bunların yanında sübhab etminanlar yaradır bir cür rejim üzrünə. Onlar da nədir? Məsələ, gəlir Azərbaycan Milli Hərəkatının önəmli deyişlərini, hədəflərini, ərzişlərini, həssas olan nöqtələrini alır, mənimsir. İrancılıq boyası vurur, sonra ya İrancılıq adamların karakterinə rol verdirir, deyir, sən bu deyişləri bu deyilir və onlar ötürür meydana. Məsələ, bu son misal vurum Bahaduru kimin, ya məsələn Qazi Qurtullar kimin ki, indi son zamanlarda çox propaganda olur iqtisadın tərəfindən. Bu da rejimin özü double standartlarındandır və yaxud Ərsəlanın rapor verdiği insanların hamısı deyə bilirəm tanıdığımız milli fəallar, mədəniyyət göstərən milli fəallar və İran qanunların əsası, hətta naqis qanunların əsasında fəaliyyət edən fəallardır. Amma rejim buna təhammül göstərmir. Amma bu tərəfdən görürsüz gəlir. Ağustos, bir söz deyə sən bu məsələdən çox qısa bir dəfə mən bir şey demək istəyəcəm. Həmin burada dedin ha, məsələn bu İranın double standartlandır. Bu Milli fəalımız, məsələn, Əlirza Fərşinin mən hökmünü oxuyurum. Deyir ki, bax, saxta bir dənə bunun cürmlərindən birisi budur ki, güya ermənilər, İrandır, biz hamımız orada yaşamışıq, İran öz devlətinin izni ilə ermənilər gəlirlər, təzahüratlar keçirdirlər, Azərbaycanı məhkum edirlər, Türkiyə məhkum edirlər. Bu adam gedib onların təzahüratlarından film çəkib, toplayıb, hətta bu adamın özünü də orada döyüblər, vurublar. Sonra bu İran devləti gətirir bunu, bu milli fəalımızın öz qarşısına çevirir. Mən bunu başqa yerdən demirəm, dostumuzun hökmündən oxuduğum üzərə deyirəm. Deyir ki, siz orada təşkilatlanmışsınız bu ermənilərə qarşı və erməniləri döymüşsünüz siz. Halbuki belə bir şey, o İran adlanan ölkədə yaşayan birisi bilər ki, bu məsələ kökündən yanlış. Propagandalar olacaq, Ərsənan, siz bunlar dediğim kimi, bir tərəfdən rəvanı savaş yürüdü, bir tərəfdən vurur, yəni rejim bir metoddan istifadə eləmir ki, rejim gələndə fikirləməyə, məsələn, gəlir, fəqət tutur, basır, kəsir, bunlar var, bunlar elib, bu onun mahiyyətidir. Diğer tərəfdən, Hərəkat gücləndirsə, görür, nə qədərini kəsəcəklər, nə qədərini biçəcəklər, nə qədərini tutub basacaqlar içəriyə. Bunun dalı da gəlir axı. Məsələn, siz özünüz də görürsünüz, Milli Hərəkat son 10 ilin içində nə qədər güclənibdir, nə qədər kütləviləşibdir, nə qədər o taban, o dediğimiz camiənin aşağı tərəfindən yayılmağa başlayıbdır və mən mənimsənib onun ərzişləri, onun hədəfləri. Ancaq rejim bunlar görür.
Və bunlara vəhşi edir. Və bunlara qarşı döyüb tutub basmır içəri. Ayrı metodlar işlədir. Elə propaganda, sən dediğin yalan propagandalar və davul standartlar oynamaqlar və onun da yanı sırasında o özün qurduğu oyunlar, yəni bizdən olan şəxslərə ya və ya ideyaları məsnu halətdə düzəldir və bizim hərəkətləri onun içində həzm və cəzb edib və yox eləməkdir. Onların içində dedim, ərz elədim xidməti isə, məsələn, görürsünüz, özünüz, məsələn, İranın 38, o ki, bir dənə 38 il İranda yaşayan və uzaqdan yaxından İranın rejiminin mahiyyətinin az da olsa bilə bilir ki, İranda açıq bir seçki edib, ondan sonra demokrasi bir seçki, demokratik vəziyyətdə bir seçki yoxdur. Orada rejimin hər kimin istədiyi gələb kandidat ola bilər və rejimin istədiyi adam gedib orada məclisdə təmsil oluna bilər və istədiyi sözləri danışa bilər. Hətta Xumeyni görürsünüz, öz oğlu bizlərə oyan bir yan danışdı, başını soxdura suyun altına dedilə səsini kəs. Yəni, bu rejimin mahiyyəti, əgər bir nəfər bu rejimin mahiyyətin bu qədər açıq, aydın görsə, tabii ki, bu oyunlara qalmaz. Amma maalesef itilatın da o tərəfdə təbliğatı çox genişdir. Məsələn, indi bu son zamanlarda görürsünüz, bizim ən önəmli parametrlərimizdən, milli parametrlərimizdən biri bir vətəndir, biri də milliyyətimizdir. Məsələn, görürsünüz, Türk dilindən çox da yavaş-yavaş İstəmirlər sürüşələr. İndi gəlirlər Azərbaycana hücum edirlər, parçalamalar, onun adresin İrançılığı ilə dəyişmə və milli hərəkatı deyir, tamam, mən sənin türkçülüğünü qəbul edirəm, amma gəl bu tərəfdə, mənim tərəfimdə. Orada da rahatcasına elib balaca-balaca ideolojilərlə, ittifaqlarla onları məhv edib aradan aparmaq. Çünki bu metodları İrandan görmüşük. Ya məsələn, bir oyunlarından, məsələn, son zamanlarda qorxursa Türk fraksiyonu və bəyər ərz elədim, bir nəfər bu seçkilərdə öz başına, öz iradəsinə gəlib qatılanmaz. Bu fraksiyonu təşkil edilənlər, məclis nümayəndələrdir, rejimin öz filterindən keçmiş, Rüyani Cəhvanın filterindən keçmiş şəxslərdir. Və orada nə mənə danışsalar, məcburdurlar hamısını həm ittilata, həm əmniyyət, məclisin əmniyyət bölgəsinə, yəni fraksiyonuna, hər yeri gəl cavab pəsvələr, yəni beyt rəhbərdən tutun, ta aşağıya etmək. Siz fikirsiz, İtilaq ki, bu tərəfdən buzu kəsir, asır, bitir, gəlib icazə verəcək və sənə bir nəfər gələ o haqqından dəfə eləyə? Yox, 100-100 yox. Əgər bunu belə düşünsək ki, hə, ola bilər, məncə sadəlikdir, elə deyilmi? Ya məsələn, əlsələn, sözünü çəkək, bir dənə bir məsələn işarəyə, son həftədə bir dənə video çox yaydı bu Bahadurun. Məsələn, istəyirdim, mən deyəm, devamlı. Mən başlayıcım, sözü deyim sənə. Bahadur çıxdı bir Azərbaycan paltarından 6 dəqiqə, 7 dəqiqə danışdı, 5 dəqiqə yardım fəqət İran ərazi bütövlüyünü qorumaq, İran rejimini savunmaq, 3-4 dənə Türk kəlməsini soxdu sözlərin arasına və itiraf o tərəfdən pompaladı bu videoları. Tez-tez, verdi eşiyə, təbliğat elədi, Türk yaşasın bizim haqqımızı qoruyanlar, yaşasın belə-belə-belə. Həmin Bahaduru ki, icazəsi yoxdur, günlərsə bizim zindanlarımızın haqqından bir kəlmə danışa. Həmin Bahaduru ki, Azərbaycan iş adamlarına maliyyatları, vergilər artırmasında birbaşa birinci rolu oynadı. Və o pisədir ona tay. Məsələn, rejimin beyəkdə davul standartlarından söz açdı. Burada da elə Bahadurun özündə də görülür. Görürsünüz, milli fəalımız var, Aydın Zakiri. Bu evlənib, yəni hər cavan kimin evlənib və öz toy kartın, toy dəvətiyyəsinin və öz toyunda milli qiyimlə öz sevdikləri, insanları, qonaqları, axrabaların qarşısına çıxıbdır. Və rejim bunu alıb, ittiham kimi qiyimin bir canə xarici bir qiyim adlandırıb, hökm kəsib buna. Həmən qiyim ki, onun sadəsi güya Bahadurun əlindədir və güya Azərbaycan Milli Hərəkatı və sözcüsü və Beqol Fasıca deyilsə soğərqüsü idi və bizim milli haqlarımızı qorudu. Yəni, belə bir paradoksları biz görməsək, tabii ki, milli hərəkatımız daha çox uzun yol seyir etmək məsuliyyətində qalacaq. Amma sevindirici budur ki, Azərbaycan milli hərəkatının təşkil edənə çox para gençdirlər, bu oyunları görürlər. Buyurlar, Sələm, elə bu mozu ilə sən demək istəyirin var idi. Sağ olun, bir məsələ var idi. Dayanın, dostlar, sanırım ki, bir texniki sorun yaşırıq biz. Offline şeydə, YouTube-da. Pardon.
Texniki bir sorun yaşadım.